Sağlık arz edirəm. Möhkəm olmaq lazımdır. Bütün xalqımız dövlətimizin arxasındadır. Bizim hamımız prezidentimizin arxasındayıq və daima da bu ölkə düzəlməlidir. Başqa yol yoxdur, əziz insanlar. Əhməd Ağoğluoğlu. Bilirsiniz ki, Sankt-Peterburqda işləyib, Fransada işləyib. Gəlib sonra Atatürk'ün müşaviri olub. 1907-ci ildə Zərdabi rəhmətə gedib onun cənazəsinə gəlib. 50 qoyub cənazəsinin üstünə belli. Nə deyib görün, ay millət, baxın. Deyir, ey müqəddəs ruh. Müqəddəs ona görə deyir ki, həkimçi qəzetini çıxartdı. Mən ilk dəfə olaraq insanları ayırdı ki, ha, oxumaq, yazmaq lazımdır. O zaman adı, getdi o. Ey müqəddəs ruh, sən o dünyaya gedirsən. Gedəndə bizim əcdadlarımızın yaxasından tutub çirkələyərsən və deyərsən ki, bu nə məmləkətdir mənə qoyub getmirsən? Nə məmləkətdir? Böyüyümüz oğru. Bəzi məmurlarımız rüşvət qor. Ziyallarımız da bir-birindən didişməkdədir. Həmən hadisədir. Bu qutarmalıdır. Bunlar düzəlməlidir. Haqqın yoluna gəlmək lazımdır. Dinimizi bilməliyik. Din sana deyir nədir? Din mənim üçün saflıqdır, pakılıqdır, kişilikdir, vicdandır, əqidədir, düzgünlükdir, başqasının haqqına girməməkdir, oğurluq eləməməkdir. Bundan gözəl nə var? Bu yolla gedir. Türklər o yolla, seçim o yolla da gedir. Biz dünyanı haqqa gətirəcəyik. Türkiyə dünyanı haqqa gətirəcək. Bunu biləsiniz. Allah sizi qorusun. Sağ olun. Sağ olun. Allah seni qorusun. Allah seni. Bax, şəhid də verəcək. Vətən sağ olsun. Mənim millətim yox, mənim nəslim ölçün qırılsın. Amma mənim Qarabağım getməsin. Mən indən sonra başıma papaq qoya bilərəm. Mən Qarabağ alandan sonra papaq qoyacağım. İndiyə qədər başıma papaq qoymamışam. Bilin ki, Türk oğlu Türk ölümündən qorxmur. Ölümündən qorxmamalıdır heç kəs. Şəhidlik. İndi siz, cabansız, bunların hamısını görəcəksiniz. Necə ki, onlar çəkiləcək bunların qoçaqlığı haqqında. Elfakın qoçaqlığı haqqında. Haraya da gedib alıb sonra gedəbəl yazın. Gör bunda vətən sevgisinə baxın. Qorxmaz bizim. Eşk olsun bizim millətə. Eşk olsun dövlətimizə, dövlətimizin başçısına. Bizim bütün xalqımıza. Ha, bana bir nevli ben bir şey eledim, ağzını tutsun bana. Böyle şey eləmir oğlum, insanlar müxtəlif karakterde olur. Öyle şeylere boş verin, insan müxtəlif cür olur. Kabul el onu kimi, heç kəsin karakterini değişə bilməzsən. Ama bir millet olarak, bir devlet olarak hamı bir yerde olmalı. Bir yere vurmalıyıq, onda biz yüzde olacağız. Heç kəsin yüz, Amerikanın yüz çarpmasın. Sağ olun. Sağ olun.